Sosial şəbəkələrdə Niko Sayağı adı ilə tanınan TikToker Nicat Mütəllimov qəzaya düşüb. Məlumata görə hadisə Heydər Əliyev prospektində qeydə alınıb. Belə ki, Nicat Mütəllimov idarə etdiyi Porsche markalı avtomobillə tıra çırpılıb. Qəza nəticəsində TikToker və avtomobildə olan sərnişinlər ağır bədən xəsarətləri alaraq xəstəxanaya aparılıblar. Hadisə yerinə polis əməkdaşları cəlb olunub. Təbib isə hadisə ilə bağlı açıqlama yayıb. Məlumatda deyilir ki, xəsarət alanlar 29 yaşlı Nizat Şakirli sağ yuxarı ətrafın dirsəkdən amputasiyası, 23 yaşlı Fəxri Rüstəmov isə sağ əlin kəsilmiş yarası diaqnozu ilə təbibin tabeliyindəki tibb müəssisələrinə təxliyə olunublar. Hazırda onlara zəruri tibbi xidmət göstərilir. Qəza nəticəsində həkimə qədər bir ölüm qeydə alınıb, deyə məlumatda qeyd edilib. Bu da sağlık karabağ.